Herkese salam. Avqustun sonu biz ailəmizlə qərara gəldik ki, Atlant istirahət mərkəzinə gedək. Həm bayırda parkovkası var, həm də kateçilərin yanında parkovka yeri mövcuddur. Burada reception'dır. Burada siz qeydiyyatdan keçib açarlarınızı götürürsünüz. Burada əvvəl diskoteka yeri olub, amma hal-hazırda işləmir, fəaliyyət göstərmir. Atlant istirahət mərkəzində siz həm kateçdə, həm də oteldə qala bilərsiniz. Soruşacaqsınız, Wi-Fi var. Mən də deyəcəm sizə ki, otellərdə Wi-Fi işləyir, amma kateçlərdə təəssüf ki, Wi-Fi tutmur. Kateçimizi sizə göstərim. Biz 2 nəfərli kateçdə qalırdıq. Bu isə bizim otağımızdır. Rövnə sayağı remont, televizor, fen, qab-qacaq, güzgü, kondisioner var. Otağımızda soyuducu da var idi. Dəsmal da var, amma mən məsləhət görərdim ki, siz əlavə özünüzdə dəsmal da gətirəsiniz. Otaqda çaynik yoxdur, biz də onu özümüzlə əlavə gətirdik. Otaqda eyvan da var, amma ağaclığa görə bura heç gün düşmür və nəmişlik yaradır. Eşitdiyimə görə otellərdə şərait daha yaxşıdır, amma biz kateci seçdik. Atlant istirahət mərkəzinin ərazisi yaşıllıqla boldur və bu çox yaxşıdır. Bu isə 6 nəfərlik katecdir. İndi isə keçək bir çox insanları maraqlandıran mövzuya yemək barəsində. Bu göstərdiyim sizə qiymət cədvəldir, yəni siz qalmadan gəlib yeməyinizi yiyə bilərsiniz. Bu yeməklərin saatıdır, yeməklər İsveç masasında verilir. Yemək xananı sizə göstərim, biz avqustun sonu getdiyimizə görə insanlar çox az idi. İndi təxmini menyunu sizə göstərim, içkilərdən kola, fanta, meyvə şirələri, su. Deməli, yeməklərdən çoxlu salatlar var idi, müxtəlif, meyvə var idi, şorba, pizza, balıq olurdu, kartuşka fri, toyuq və s. Və biz yeməkləri bəyəndik və razı qaldıq. İndi sizə hovuzu göstərim. Ərazidə iki böyük hovuz var. Bu birinci hovuzdur, gəmili olan hovuz. İkinci hovuz isə krokodilli olan hovuzdur. Hər iki hovuz qorqalarla boldur. Hər iki hovuzun ərazisində uşaq üçün hovuz da mövcuddur. İndi isə keçək ikinci hovuza. İkinci hovuza gedən yolda siz belə balaca laryoklarla rastlaşa bilərsiniz. Və burada siz məsəl üçün portağal şirəsi, dondurma, popcorn və s. kimi məhsullar əldə edə bilərsiniz. Və bu yolda həmçinin futbol meydançası, voleybol meydançası, yeləncəklər uşaq üçün və böyüklər üçün, bilyard, stol üstü iqralar var. Və nəhayət ikinci hovuzu çatdıq. İndi ikinci hovuzu sizə göstərəcəm. Dediyim kimi burada da akvapark və qorqalar var. Çox əyləncəlidir. Həqiqətən biz çox bəyəndik. Və sizə də deyim ki, hovuz hər zaman təmiz idi. Hər gün təmizlədiyini görürdük. Ən çox biz uşaq hovuzunu bəyəndik. Burada olan qorqalar və atraksiyonlar çox əyləncəli idi. İndi isə biz ikinci hovuzdan çıxdıq və sizə gözəl mənzərəli yerlər göstərəcəm. Mütləq orada şəkil çəkdirin. Atlantın ərazisində siz prokata belə bir velosipedlər də götürə bilərsiniz. 4 və 2 nəfərlikdir. Düzdür, mən yoldaş tapmadım sürmək üçün, amma çox əyləncəli görsənir. Atlant istirahət mərkəzini mən təbiət sevənlər üçün çox tövsiyə edərdim. Burada bol-bol ağaçlar var. Məsəl üçün, baxın bu yolka ağacının gözəlliyinə. Və günümüz bitdikdən sonra göstərim sizə zavtrak menyusunu. Yağ, pendir, şor, qaymaq, cəm, bal, müxtəlif kaşalar, yumurta.
Ladyalar var idi. Pomidor, yumurta, sosiska. İstirahat mərkəzinin çıxışının yaxınlığında gözəl bir meşə var. Biz çıxdıq, oranı gəzdik. Çox bəyəndik bu gəzintini, çünki təbiət həqiqətən çox gözəldir. Şəhərdən uzaq, səs-küydən uzaq, sakit, hüzur dolu bir yerdir. Burada adamların sinirləri sakitləşir. Və adətimizi qoruyaraq, axşam biz çıxdıq şam yeməyinə, fontan restoranına həmşək kimi, çünki oranı da çox bəyənirik. Biz qaldığımız müddət bir gün yağış yağdı və payız mənzərəsi yarandı. Çox gözəl idi ətraf. Və qeyd edim ki, istirahat mərkəzinin ərazisində əlavə belə bir restoran var. Bu restoranda siz oturub yeməyinizi yiyib və canlı musiqi dinləyə bilərsiniz. Və 19.00-dan 20% indirim olur menüda olan yeməklərə. Və beləliklə bu qədər əziz izləyicilər, biz istirahatimizi bəyəndik. Amma mən məsləhət görərdim ki, siz bura iyun-iyul aylarında, yəni maksimum ən geç avqustuna bəli gələsiniz. Əgər bu videonu bəyəndinizsə, kanala abunə olub, like etməyi unutmayın. Diqqətinizə görə çox sağ olun.